xizmətiniz. Ündə Aydın müəllimi hamınız tanıyırsınız. Qarabağın böyüklü həsənətkarıdır. Hamımız bunun tələbəsi olmuşuq. Mən onunla fəxr edirəm həmişə. Gün yəqin ki, bir şey doyunca qulağı saçıyım. Mən də bir axsaqqal kimi mənim 71 yaşım var. Sizə hamınıza mehribançılıq, uzun ömür, ailənizdə saadət. Hamınıza mehribançılıq arzulayıram. Xudayadan arz edirəm sizi nə qədər Allahın özünün imkanıdır, bir-birinizdən ayırmasın. Sizi həmişə mehriban, həmişə belə yığıncaqlar diləsin. Sağ olun, çox sağ olun, nuş olsun, sağ olun. Thank you.
Shut up.